utanıram balalarımdan. Onlara sevgimi verə bilmədim. Oxşadım mən o xasiyyətdə sənə, sığalını ayana görə bilmədim. Mən də problemlə heyəlləşərək bir də ayıldım ki, qızım böyüyüb. Tələsə-tələsə dərsin oxuyub, tələsə-tələsə məktəb qutarıb. Zərif çiyinlərində qardaşının yükünü zülümlə, zillətlə balam daşıyıb. Özü görməsə də ana məhəbbətini, indi dörd uşaqlı anadır balam. Ailəsi üçün yaşayan xanım xatan sonadır balam. Ona deyirəm ki, ay əziz qızım, gözləmə işinin qutarmağını. Hər gün qucaqla sən balalarını, sonra mənim kimi peşiman olma. Xatırlayıb o günləri gözyaşı töküb, yerli yersiz vaxtsız kimi bulud təkdə olma. Ay ana, içimi töhməyə səndən savayı, inanırsan ki, heç kimim yoxdur. İstəmirəm dərdlərimlə yükləyəm əzizlərimi, bircə sənə gələn gümanım çoxdur. İndi bu yaşımda istəyirəm ki, üzbəyiz oturub dərdləşək bir az. Çəkdiyim zülümdən qoy mən danışım, sən də asta-asta mənə qulaq as. Başa düşürəm ki, bu mümkün deyil. Nə olar ki, bircə dəfə gəlib yuxuma, burada qalanmıram, apar məni yanıma. Apar məni yanıma.